Bağlı biz danışacağıq. Elə fikirlərimizin bir davamı olaraq qeyd eləyək ki, Bakı şəhər üzrə təhsil idarəsinin tabeliyindəki ümumi təhsil müəssisələrində psixoloq, uşaq birliyi təşkilatı rəhbəri və laborant vəzifələrində çalışmaq istəyən şəxslər üçün müsabiqə keçirilib. Bu müsabiqə ilə bağlı da ətraflı olaraq Bakı şəhər üzrə təhsil idarəsinin insan resursları sektorunun müdiri Roman Məmmədov bizə məlumat verəcək. Roman müəllim, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Salamlayırıq sizi. Dekabrın 9-unda səhv etmirik isə belə bir müsabiqə baş tutdu. Nə ehtiyac var idi bu müsabiqəyə? Siz indi öz fikirlərinizlə yəqin ki, daha da dolğunlaşdıracaqsınız bu sualın cavabını. Buyurun. İlk əvvəl Bakı Şəhər Təhsil İdarəsinin salamlarını çatdırıram. Təşəkkürlər. Və İctimai həyatın vacib sahələrindən biri olaraq, o cümlədən təhsil sahəsində də göstərdiyiniz vaxtaşırı mütəmadi diqqətə görə də təşəkkürümüzü çatdırıram. Bu müsabiqə ilə bağlı oradan başlamaq istəyirəm ki, biz Azərbaycan Respublikası Təhsil Nazirinin müvafiq əmri əsasında ümumi təhsil müəssisələrinə müəllim və digər kadrların işə qəbulu və yer dəyişməsi ayrı-ayrı bəndlər üzrə müvafiq qaydalarla tənzimlənir və bugün bəhs etdiyimiz vəzifələr üzrə işə qəbul təhsil idarə etmə orqanının müəyyən etdiyi qaydada tənzimlənməsi tapşırılmışdır həmin qaydalardan. Bakı Şəhər Təhsil İdarəsi də təhsil idarə etmə orqanı olaraq artıq 3 ilə yaxındır ki, bu vəzifələrə, o cümlədən ümumiyyətlə inzibati idarə etmə, tədris köməkçi, mühəndis texniki vəzifələrə, yəni ümumi təhsil müəssisələrində mövcud olan ştatlar üzrə vəzifələrə işə qəbulu bir qayda olaraq müsabiqə yolu ilə həyata keçirir. Buna səbəb müraciətlərin çoxluğudur. Biz sonuncu, əslində 3 ildir bu işə qəbul prosesini müsabiqə ilə həyata keçirsək də, artıq get-gedə düşündük ki, bunu bir qədər də təkmilləşdirmək lazımdır. Çünki get-gedə müraciətlərin sayı artıq çoxalır və may ayından başlayaraq biz daxil olan müraciətləri sistemləşdirdik, topladıq və qərara gəldik ki, yeni tədris ili nin başlanğıcında müsabiqəni həyata keçirək. Sadəcə tədris ilinin başlanğıcı ilə əlaqədar olaraq işlərin təbii artımı və çoxluğu bizi dekabrın 9-una qədər gecikdirdi və dekabrın 9-unda biz artıq qeyd etdiyiniz kimi laborant, psixoloq və uşaq birliyi ştatları üzrə işə qəbulla bağlı müsabiqəni keçirdik. Müraciətlərin sayı 530-dan artıq olmuşdu. Biz bütün müraciətçiləri qeydiyyatını aparmışdıq və müsabiqə ilə bağlı artıq bir həftə öncədən müxtəlif əlaqə vasitələri ki, hansı ki onlar bizə təqdim etmişdilər, telefon, e-mail, o əlaqə vasitələrlə biz onları məlumatlandırdıq. Nəticədə 9 dekabr tarixində keçirilən müsabiqədə 388 nəfər iştirak etdi, 530 nəfərin hər biri məlumatlandırılmışdı. 388 nəfər iştirak etdi. Hal-hazırda nəticələrin müəyyən edilməsi mərhələsi yekunlaşmaq üzrədir. Amma cavablar təqribi bir say yoxdur yəqin ki, qəbul olanlarla bağlı hələ. Yoxdur hələ ki, çünki biz təhlil etməliyik nəticələri. Nəticələrin təhlili artıq yekunlaşır. Növbəti həftənin ilk günlərində biz nəticələri elan edəcəyik və yerləşdirmə üzrə yəqin ki, artıq çatdıracaq şəxsiyyət məlumatı. Yaxşı, bəs təqribi olaraq vakant yerlərin sayı ilə bağlı? Vakant yerlərin sayı bizdə, bilirsiniz, məktəb həyatı olduqca dinamik bir həyatdır. Və bugünün özündə də vakansiya yaranır və yaxud da ehtiyac olmur. Çünki elan edilən vakansiyalar, yəni hal-hazırda ehtiyacımız olan vakansiyalar iki qismə ayrılır. Bu vakansiyaların müddətli və müddətsiz olmaq üzrə, yəni daimi ştatlar üzrə vakansiyalar var. Bir də müəyyən müddətə işdə olmayan işçilərin yeri üzrə vakansiyalar var. Ümumi say 150-dən artıqdır bir qədər. Dediyim kimi, dinamik olduğuna görə bəzən sosial məzuniyyətdə və yaxud da ödənişsiz məzuniyyətdə olan işçi geri qayıdır və o vakansiya silinir və yaxud da yeni vakansiya yaranır, hansısa işçi işdən çıxmaq barədə ərizə verir və yaxud da digər səbəbdən vəzifə boşalır. 150-dən artıq vakansiya vardır. Bu, ümumi cəmdir. Bunlardan təxminən 70-ə yaxını daimidir. Qalan hissədə bir 80 və bir qədər artıq hissədə müddətli müqavilə üzrə işə qəbul ediləcəklər.
Müsabiqənin nəticələrinə əsasən bizim yəni müəyyən etdiyimiz qayda budur ki, daha yüksək nəticə göstərənlər və seçim edənlər daimi yerlərə təyin ediləcəklər. Müəyyən edilmiş keçid balından yüksək nəticə göstərənlər, lakin birinci qismdən hissədən bir qədər aşağı nəticə göstərənlər müddətli müqavilə üzrə işə qəbulan razılıq veriləcəkdir. Bu həm də həmin şəxslərin seçimindən asılı olacaq. Çünki bildiyiniz kimi Bakı Şəhər Təhsil İdarəsinin tabeliyində olan müəssisələr geniş bir ərazidə yerləşir. Bütün Bakı şəhərini əhatə edir. Təbii ki. Və o təbii ki, həmin vəzifələr üzrə seçimlər həmin şəxslər tərəfindən aparılacaq. Onların seçimləri ilə göstərdiyi nəticələr arasında mütənasibliyə uyğun olaraq yerləşdirmə həyata keçiriləcəkdir. Bu qərarlar veriləcək. Bəli. Və onu da əlavə edim ki, müsabiqədə yüksək nəticə göstərmiş, lakin hər hansı bir səbəbdən özünə uyğun vakansiyanın olmaması və yaxud da həmin vakansiyanın ondan daha yüksək nəticə göstərmiş şəxs tərəfindən tutulması səbəbindən işə qəbul edilə bilməyən, hal-hazır ki, yəni mərhələdə işə qəbul edilə bilməyən şəxslərin vahid bankı yaradılır ki, gələcəkdə vakansiya yaranarsa hazır kadrlar deyilsə. Bəli, hazır kadrlar, bəli, namizədlər gələcəkdə yeni vakansiyalar yaranda onlara müraciət olunacaq və seçim qarşılıqlı olacaq. Təbii ki, onlar da arzu edərlərsə rahat olacaq təbii. Bəli. Ramam müəllim, bir məsələ ilə bağlı da cavabınız maraqlı olardı. Seçimlər, müsabiqələr hansı formatda keçirildi? Yəni, bir qədər də o strukturdan danışardınız. Yəni, burada sualların üslubu və yaxud da sayı, eləcə də müddəti hansı standartlarla müəyyənləşdirilmişdi? Biz təhsil idarə etmə orqanı olaraq işə qəbul prosesində maraqlı olduğumuz məqam ondan ibarətdir ki, təhsil müəssisələrinə müvafiq vəzifələrə işə qəbul, hansı ki, qeyd etdiyim kimi, Bakı Şəhər Təhsil İdarəsinin səlahiyyətlərinə aiddir. Bizim təlim-tədris prosesinin mahiyyətinə uyğun olsun və məktəb mühitinə həmin əmək funksiyasının həyata keçirilməsi zamanı uyğun şəxslər işə qəbul edilsin. Təbii ki, bu işə qəbul prosesinin həyata keçirilərkən həmin vəzifələr üzrə qoyulmuş tələblər mövcuddur. Bilirsiniz ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən təsdiq edilmiş təhsil sahəsində fəaliyyət göstərən işçilərin vəzifə tarif ixtisas sorğu kitabçalarına əsasən biz ilk müraciət edirik ki, həmin vəzifələr üzrə psixoloq, təlim-tərbiyə işləri üzrə direktor müavini, laborant, uşaq birliyi təşkilatı rəhbəri və digər vəzifələr üzrə hansı vəzifə tələbləri qoyulursa, biz də o tələblər səviyyəsində müsabiqəni həyata keçirməliyik. Digər tərəfdən bizim bu müsabiqədə ki, əsas məqsədlərimizdən biri də müraciət etmiş şəxslər arasında seçimləri edərkən daha şəffaf, daha obyektiv və hazırlıqlı bu prosesi təşkil etmək və daha hazırlıqlı kadrları seçməkdir. Çünki məktəb mühiti bilirsiniz ki, son dərəcə həssas bir mühitdir. Az yaşlı, yetkinlik yaşına çatmayan şəxslərin təhsil aldığı və günün bir çox hissəsini həmin şəraitdə keçirdiyi bir müəssisədir, təlim-tərbiyə müəssisəsidir. Və ora qəbul edilən işçilərin qarşısına bizim üçün yəni qoyduğumuz tələb də və qayğılandığımız hissə də bu prosesə və bu mühitə uyğun şəxslərin seçilməsidir. Suallarla bağlı deyə bilərəm ki, bilirsiniz ki, məlumat üçün deyim ki, laborant, uşaq birliyi, təşkilatı rəhbərinə qoyulan tələblər ümumi orta təhsil və təbii ki, ali və orta ixtisas təhsili ola bilər, lakin təhsillə bağlı xüsusi bir tələb yoxdur ki, ali təhsil olsun və yaxud da orta ixtisas təhsil olsun. Ümumi orta təhsil üzrə yəni, attestatı olan şəxslər iştirak edə bilər bu müsabiqədə. Biz də maraqlı olar deyim ki, misal üçün laborant vəzifəsi üzrə sualları müəyyən edərkən biz ümumi dünya görüş, informatika, informasiya texnologiyalarının istifadə bacarıqlarının elementar səviyyəsi, sadə məntiqi məsələlər üzrə sualları müasir öhdəlikləri hardasa daşıyacaq bir. Bəli, yəni cəhətlər. Veriləcək tapşırığın anlaşılması, qavranılması, icra edilməsi üzrə ümumi bacarıqların olması əsas tələb
kimi götürülür və təbii ki, laborant vəzifəsi üzrə qoyulan tələblərə cavab verilməsi. Rəhman müəllim, bir məsələni də qeyd eləyərdiniz. Artıq nəticələr tam açıq elan olunduqdan sonra məhz seçilən insanlar nə vaxtdan öz işlərinin icrasına başlayacaqlar? Biz bu prosesin təşkilatı hissəsini çalışacaq ki, qarşıdan gələn həftə ərzində yekunlaşdıraq. Aha. Və həmin şəxsləri artıq həmin məsələlərə göndərək. Qısa bir zamanda. Qısa bir zamanda. Təbii ki, burada seçim məsələsi də əhəmiyyət daşıyır. Çünki yəni, cari tədris ilində artıq onlar öz işlərini icra edəcəklər. Təbii ki, əsas məsələ bundan ibarət. Ən geci, yəqin ki, ən geci bu qarşıdakı təqvim ilinin sonuna qədər bu məsələ yekunlaşmalıdır. Çünki sadəcə bizim istəyimizdən asılı olmur bəzən. Biz namizədlərə nəticələrinə uyğun yerləri təklif edirik. Və onlar da onu razılıqla qarşılamalıdırlar bəzən ərazinin yerləşməsi təbii, baxımından. Təbii. Burada onların da artıq onlar nə vaxt işə başlamaq belə deyək fikirlər, imkanları olacaqsa biz də o vaxtdan da işə başlayacaqlar. Düşünürmü yekun olaraq son sualımı sizə qarşıda artıq növbəti dəfə belə bir müsabiqənin keçilməsi ki siz əslində cavabınız haradasa məlumdur. Dediniz ki günün tələblərinə uyğun olaraq o vakant yerlər hər dəqiqə dəyişə bilər. Ehtiyaclar bəli. Artıq yarana bilər və yoxda yaranmaya bilər. Amma yenə də mövcud vəziyyət nədir? Mövcud vəziyyət onu deyir ki, vakansiyalar yaranır. Ümumiyyətlə, biz daha təkmili bir mərhələ üzərində işləyirik və müsabiqənin artıq informasiya texnologiyalarının tətbiqi ilə elektron formatda keçirilməsi üzərində işləyirik. Hal-hazırda texniki təşkilatı işlər yekunlaşmaq üzrədir və yəqin ki, artıq növbəti müsabiqə elektron formatda həyata keçiriləcək. Bu da daha şəffaf, daha çevik və bu müsabiqənin təşkili prosesində artıq vaxt itkilərinin qarşısını almaqda bizə kömək edəcək. Çox sağ olun. Biz əminik ki, məhz o barədə də danışacaq və görüşəcəyik. Çox sağ olun gəldiyinizə görə. Əziz tamaşaçılar, bir daha xatırladırıq ki, Bakı şəhər üzrə təhsil idarəsinin sektor müdiri Rəhman Məmmədov bizim qonağımız idi. Yayımıza davam edərkən isə təşəkkürlərimizi biz bu yerdə Ağçayəmə bildirəcəyik. Ağçayəm artıq sizin bildiyiniz, güvəndiyiniz bir markadır. Özəl günlərinizi daha yaxşı qeyd etmək istəyir sizə və qarşıda sevdiklərinizə yaxşı bir jest etmək istəyir sizə. O zaman yolunuzu Ağçayəmdən salın. Qısa ara sonra görüşürük.